Salam, mən Məmmədova Seydran, Altman Taekwondo klubunun üzvü. Evdə necə hazırlaşdığımı anamdan kömək istəyərək özümdən artırdım və buradakı bütün freestyle pumse idmançılarına da uğurlar arzu edirəm. Rəqiblərdən Səlimə, Aygün, Həqət və Cavid, yəni mənim üçün onlar. Başqa da özümə inanıram. Orada qazanacağıma inanıram. Bu yarışda ən güclü mən hazırlaşmışam və bu yarışı qazanacağım da.